biz çox heyecanlı səhnəni gözləyirik və bugün çox gözəl rəqs eləməliyik səhnədə və çox gözəl bir performans olmalıdır. Biz bugün geyimi sırf olaraq mahnı üçün hazırlamışıq, Harry mahnısı. Hətta demək istəyirdim ki, bugündən eksklüziv olaraq NTV-də səslənir bu mahnı, amma YouTube-da olacaq 1-2 gündən sonra. Və yəni bu harem biz bunu tematik temanı götürdü və yəni bu biz istədiyi jarada da onu göstərək. Və bugün biz harem, yəni qızlarla bir yerdə, oğlanlar orada olacaq, 8-9 dənə nəfər olacaq səhnədə və biz performans göstərəcək. Bir neçə dəqiqədən sonra siz hərarətli jara səhnəsində çıxış edəcəksiniz. Həyəcan var? Var idi heyecan dünəndən, bugün də var idi, amma indi heyecan lap yoxdur. Siz görürsünüz ki, mən çox rahatım indi, çünki çox gözəl ifa eləmək istəyirəm və biz özümüzü göstərmək istəyirik yaxşı mənada. Və siz inanırsınız ki, bu qədər tamaşaçını coşdura biləcəksiniz, onlarda hərarət yüksəkliyi yarada biləcəksiniz? Əlbəttə ki, mən öz enerjimi çox inanırım, mən də bilirəm ki, siz də mənim enerjimi inanırsınız.